Endən belə yaşayanlar azad yaşasınlar, mehriban yaşasınlar, çox sağ olsunlar. Bu şəhid olan oğullar da hamısı bizim balalarımızdır. Bu, oğlu Vətən müharibəsində şəhid olan Siyahim Dəmirovun anasının dəmir iradəli Azərbaycan xalqına məsləhəti, öyüd, nəsihətidir. Çünki o, Siyahimi dünyaya gətirməklə tək özünə yox, eyni zamanda bütün Azərbaycana cənnəti qazandırdı. Dəmir sözü isə şəhid hərbiçinin tək soyadına deyil, həmçinin onun biləyinin qüvvətinə, döyüşlərdəki şücaətinə də yansıyıb. Siyahim uşaqlıqdan idmanla məşğul olardı. Yoldaşları arasında qol güləşi edərdi. Yaxşı qüvvəsi, qolunda qüvvəsi olub, qol güləşdə iştirak edib, hamısında qələbə çalıb. Yoldaşların dediyinə görə o, bunkerə girib düşmənlərin hamısını qabağına qatıb qalayan elə bir igidimiz olubdu. Çünki onun qoçaqlığından yoldaşları danışır. Onun adını Dəmir və Dəmir Bilək deyə çağırıblar yoldaşları. Cəllabadda işlədiyinə görə ona Cəllabad qartalı deyiblər. Beyləqanın Əli Nəzərli kəndindən olan Siyahim Dəmirov 3 il yarım topçu və top komandiri kimi Azərbaycan ordusunda xidmət edib. O, aprel döyüşlərində Lələtəpəyə ilk bayraq sancılanlardandır. Döyüşlər zamanı düşmənin canlı qüvvəsini, texnikasını, silah-sursat anbarlarını məhv edib. Onun bu bacarığını görən hərbi hissə komandiri şəhid hərbiçini xüsusi təyinatlı qüvvələrin hazırlandığı 6 aylıq kursa göndərib. O, kəşfiyyat bölüyündə təlim aldıqdan sonra xidmətini Cəllabadda kiçik gizir rütbəsində davam etdirib. Siyahimin peşəkarlığı sərhəd tanımayıb. Türkiyədə 25 dövlət arasında keçirilən xüsusi təyinatlıların hərbi yarışında Azərbaycan birinci yerə qalib gəlmişdi. Onun təltif olunmuşdu. Həmən medalla, sertifikatla tərtib olunmuşdu. Şəhid hərbiçi Azərbaycan Silahlı Qüvvələrinin yaradılmasının 100 illik münasibəti ilə yubiley medalı ilə təltif olunub. Siyahim Tovuz döyüşlərinin qəhrəman kəşfiyyatçısı olub. Şücaətinə görə komandanlıq tərəfindən fəxri fərman və təşəkkürnamələr alıb. Vətən müharibəsi başlayan kimi könüllü olaraq cəbhəyə yollanıb və Füzuli istiqamətinə gedən döyüşlərdə iştirak edib. Düşmən istehkamlarının dağıdılmasında böyük xidmətləri olub. Şuşaya qədər irəlilədi, Şuşa döyüşlərində. Daşaltı əməliyyatına iştirak elədi. Sığnaq kəndində gedən döyüşlərdə şəhid olmuşdur. Bütün rayonlarımızın, torpaqlarımın alınmasında 33 gün iştirak edibdi. Xüsusi təyinatlı qüvvələrdə yoldaşları arasında çox mehriban, onların qayğısına qalan, onların bütün hər şeylə təmin edibdi. Çətinliklərə düşəndə özü irəli gedibdi. Siyahim 33 gün döyüşdü. Cəbrayildə, Füzulidə, Zəngilan, Qubadlının işğaldan azad olunmasında iştirak etdi. 33-cü gün Şuşa şəhərinin azadlığı uğrunda gedən döyüşlərdə qəhrəmancasına şəhidlik zirvəsinə ucaldı. Bununla da o, Şuşanı fəth edən ilk hərbiçilərdən biri kimi Azərbaycan tarixinə düşməyi bacarıb. Eyni zamanda şəhid hərbiçi Daşaltı əməliyyatı zamanı düşmənin mayor rütbəli hərbiçisini məhv edib, kəşfiyyatçısını əlbəyaxı döyüş zamanı boğaraq öldürüb. Ümumilikdə isə 200-ə yaxın erməni hərbiçisini məhv edib. Sonda isə namərd gülləsinə tuş gələrək şəhid olub. Ölümündən sonra Siyahim Dəmirov Qarabağ ordeni, həmçinin Vətən uğrunda medalı ilə təltif edilib.